bizə B1 strategiyası var ki, biz yuxusuz olanda, daha çox sürücülərdə biz az təng görürük taksi sürücüləri arasında evet, evet, ki, evet. yani onların həmişə yanlarında bir enerji içkisi hansısa bir yani niyə içirsən Ona görə içirəm ki, mən yuxusuz oluram, bütün gün işləyirəm, filan, beymişəm. Və bu adam bu effekti görür ki, ax ah, mən özümü gümrəss elədim, mən yorğunluğum getdi və s. Bu həqiqətən demək mənə enerji verir. Əslində isə heç bir enerji verilmir. Bunu siz bir dəfə eləyirsiz, 2 dəfə eləyirsiz, 3 dəfə eləyirsiz, sonra hər gün eləyirsiz, hər ay eləyirsiz. Bir müddət sonra böyrək üstü vəzilər deyir ki, qulaq asın, biz artıq insulin verməyəcəyik və siz diabet olursunuz. Bunu <laughs> içmə deyirsiniz. İçməyə tamam. Bəs, bəs nə, nə içək? Enerji biz yoruluruq, enerji ehtiyacımız var. Yaxşı, bəs nə içsinlər? Ovduq, məsəl üçün, marq lərdə satılır mı qablaşır satılmır. Yoxdur. Amma əvəzində nə satılır? Energetik içkilər. Yəni e, biraz e, bu mindseti dəyişmək lazımdır. Xüsusi olaraq bir mühür şəklində də bir şey yazır ki, bu Avropadan gəlib yani. Amma həmin Avropada araşdırmalar olub ki, məhsulların içində həm də çox cüzi miqdarda kokain də var və bida deyirlər ki, gündə bir dənədən artıq içmə. Yəni bu zərərlidir ki, sənə deyirlər bir dənə də artıq içmə. Yaxşı ölkələr var ki, ümumiyyətlə qadağan olunub. Dədiyim kimi bax o, imtahan qabağı, imtahana hazırlaşanları təşviq elirlər. Amma əvəzində nə olur? İnsan əslində potensial enerjisində yavaş-yavaş sürətlə yandırır. Əvvəl yaddaş yaxşı idi, sonra isə yaddaş pozulması ilə əziyyət çəkirlər və s onkoloji xəstəliklər də ola bilər, yəni başqa problemlər də çıxa bilər. Və də valideyn tanıyiram ki, valideyn deyir ki, mənim uşağım şirkətlə ağ çəmir. Flan suyu içməsə gətmir. Xanımlarda var, mən dietə saxlayım. A. Bunun zerosunu içim, zero-da şəkər yoxdur falan. Yəni tam ha. şəkər yoxdur da, şəkəri əvəz edən başqa şeylər qatılır ora. O, o təhlükədən ə, zero eləmək sizi <laughs> hə, yəni təhlükəni sıfıra salmır. Biz nə qədər təbiətdən uzaqlaşırıqsa, o qədər o sistemdən harmoniyadan çıxırıq elə deyilir. Hı -hı. Öz əleyhimizə elirik nə ediriksə yəni insan öz özünü. <laughs> Assalamualeykum dəyərli izləyicilər. Podkastımızın növbəti yayımında xoş gəlirik sizlərə. Biz adətən bu podkast yayımlarına başlayarkən belə bir məqsəd qoymuşduq ki, cəmiyyəti e, insanları və daha çox gəncləri maarifləndirməyə e, maarifləndirmək işə görə e, və maarifləndirmə parçası olaraq e, biz həm təbiətdən, insanlardan, e, cəmiyyətdən danışarkən, həm dini, həm elmi cəhətdən bütün mövzulara toxunmağa çalışırıq. Bugünkü mövzumuz da e, qida ilə qidanın daha çox daha doğrusu qidayla bağlı biz e, bir neçə sərriya çəkilişləri e, nəzərdə tutmuşuq və e, ilk çəkilişimiz e, sırf enerji istehləyinə bağlı olacaq. Enerji və qaz istehləyinə bağlı və podkastımızın bugünkü qonağı Elman Əsgərovdur. Elman kimya mühəndisidir. Elman qardaş, xoş gəlmisən. Hoş gördük, çox sağ olun dəvətinizə görə. Biz minnətdarıq ki, dəvətimizi qəbul edib geldiniz. Elman qardaş, enerji isiklərini daşıyışdan ilk sualımız Bu enerji içkilər nədir? Yəni həqiqətən enerji yaradır mı insanlarda? Bu gənzlərin aldatıcılığı, insanlar ümumi adilləciyi, hardan irəli gəlir? Nədir bunun tərkibi? Enerji içkiləri belə deyək də bu brend kimi bu ad oturub dırnaq içərisində. Əslində isə fərqli adlar var. Yəni ticarət nişanları var, fərqli istehsalçılar var, amma ümumi ad olaraq energetik içkilər və ya enerji içkiləri deyilir onlara. Və deməyə olar ki, 95%-nin tərkibi hamsında eynidir. Hə. Hamsı e, eyni, deməyə olar ki, məhsulu satır tərkib olaraq və əsas komponentlər sudu, şəkərdi və kafeindir. Aha. Hə. Sadəcə istehsalçıdan istehsalçıya fərq eləyir müəyyən əlavələr, rənglər, pigmentlər və s. Assalam. Yəni çox cüzi fərqlər var, amma əsas etibarı ilə su, şəkər və belə deyək, kafein, kofe bundan ibarətdir yəni. Bu yəni bir rol oynamır da 1 manatlıq enerjitsisi olsun və ya 3 manatlıq olsun. Gətirən Yenə... fərqi yoxdur. Hə. Gətirir. Mən mən bahalısını alıram, sən ucuzunu alırsan, mənim içdiyim daha qəşəngdir, daha bahalıdır, daha enerjilidir elə bir anlaşış yoxdur. Hər şey suya qatılan şəkərin miqdarına və kafeinin miqdarına asılıdır yəni. Hə. Kimdə çoxdursa kafein, onun belə deyək, dırnaq içində enerji effekti çox olur. Hə ə kimdə azdsa az olur və s. Yəni ə, bir də əlavə olaraq ə, bir şey də qeyd edelim ki, ə, yəni enerjidir nə üçün də enerji hmm. effektini almaq üçün ə, bir qatqı da var ki, o da qazdır, yəni karbon dioksid, qaz vurulur. Bəli. Və bunun da müəyyən fizioloji prosesləri belə də stimullaşdırması üçün istifadə olunur ondan. Ha. Hə -hə. Bu aşağı yuxarı cəmiyyətdə hər kəs bilir ki, enerji itkiləri ziyanlıdır. Həm yəni, sosial cəhətdən, müxtəlif o tərkibi ilə bağlı müəyyən paylaşımlar olundu ki, hə, tərkibdə falan şey var, olmaz falan. İndi işin əhlisis və bunu daha bir vəydə həm elmi cəhətdən, həm daha sadə bir dildən bizə zəhmət olmasa izah edin görəy, əslində orada olan zərəri maddə nədir? Yəni nə baş verir? Biz ona içirik və orqanizmdə nə baş verir? Yəni nə olur ki, bizə zərər verir? belədir. E, Həmimiz bilirik ki, yəni qədərində, e, miqdarında yəni e, yol verilən hətta heç bir şey zərərli deyil. Əslində Aha. o dediyimiz sadaladığımız şeylərdə. Bəli, bəli. Amma e, həmin maddələri biri-birinə qatanda müəyyən e, miqdarda biri-birinə qarışdıranda və üstəlik də bunu o özlərinin dediyi yol verilən miqdar ki var gündə 1 ədəd. Bir, bir o bir dəfədən artıqdan <laughs> da əlavə <-ı gülüyor> artıq istifadə eləyəndə artıq fəsadlar başlayır özünü göstərməyə. <laughs> Və bu bir müddət sonra artıq asillıq da əmələ gətirə bilər. Eee <laughs> biz adətən bəy bir şey görürük ki, heç enerji içkiləri yəni sərinləşmək üçün, sərinlədici daha bir vasitə Hı -hı. kimi alırıq onu. Və bir də bizdə belə bir, -bir stereotip var ki, biz yuxusuz olanda, daha çox sürətlərdə biz adətən görürük taksi sürücüləri, təki onların həmişə yanlarında bir enerji içkisi, hansısa bir ə, X adlı bir enerji içkisi olur. Niyə içirsən? Ona görə içirəm ki, mən yuxusuz oluram, bütün gün işləyirəm, falanmışam. Yoruluram və enerji ehtiyacı. Enerji ehtiyacı mənim enerjimi belə deyək, boşalan enerjini geri verir. Absurd bir şeydir yani. Yəni belə deyim də, kafeində enerji yoxdu. Və yaxtı içilən suda şəkərdə enerji yoxdur və məni enerji ilə doldurur və anədən yorğunluq belə hissimi itirirəm və yaxtı yuxusuzluğum. Təbii, yəni kafein təbii alkaloiddir. Kafein öz özlüyündə zərərli bir şey deyil. Bəli. Şəkər də orqanizmə lazımdır. Su da lazımdır. Belə qətən hamısı da lazımdır. Hə, yəni karbon dioksid də bizim ə, orqanizmdə metabolizmada belə deyək də var, orqanizmda əmələ gəlir və biz onu ciyərlərimizlə çıxardırıq. Yəni nəfəs, tənəffüs sisteminlə biz onu orqanizmdan çıxardırıq. Yə düşünün, bədəndən çıxartdığımız bir şeyi biz qaytarırıq energetik içkiyə, təzyiq altında vururuq və orada onun belə deyək də asidik ortamını Hı -hı. artırırıq, turşuluğunu artırırıq, xədləlməni artırırıq və s. Hı -hı. və təbii alkoloidi biz ora əlavə edirik. Adətən bu miqdar başlayır kafeinin miqdarı 150 miligramdan art-artı gedir. Yəni 3000-ə qədər var yani. Müxtəlif məhsullarda 3000-ə qədər, 3000 miligram və daha çoxları da var. Yəni artırmaq olanlar, uzatmaq olanlar sayına, yəni 10000-ə 10 qədər çıxa bilən o qatqılar var. Art artıq o belə deyək içki deyil, artıq konsentratdır, qatılır nəyisə istifadə olunur. Hı. Amma bizim marketlərdə gördüyümüz qablarda qoqların çərçivəsində 150 mg 250 mg arasında kafein olur. Şəkər olur və karbon dioksid olur. Və bu üç e, belə deyim kimyavi maddə deyək şərt olaraq. Hı -hı. Bu üç kimyavi maddə əslində e, belə deyək az miqdarda bir şey etmir, amma üçü bir yerdə, üçü bir yerdə və bir gün ərzində normadan da çox onların dediyü, həmin normadan da çox olduqda ki, həqiqətən bu belə olur. Hı -hı. Və ya həm də deyək ki, başqa qidalarla, başqa içkilərlə qarışdırıldıqda, yaxud deyək ki, uzun müddət diyetə saxlamış bir şəxs birdən-birə bir neçə ədəd energetik içki qəbul eləyirsə, bunun çox ağır fəsadatları ola bilər. Yəni bunu internetdən də araşdıra bilərlər, oxuya da bilərlər ə mənim şəxsən tanıdığım adamlardan olub ki, adam spirtli içki ilə ə, bu energetik içkilərin ən məşhurlarından birini qatıp, hərəsindən cəmişi bir ədəd, belə deyək, yarım litrin, yarım aha, litrə və ondan həyatını itirib, vəfat elib. Yəni belə faktlar var. Mənim, yəni göstərə biləcəyim, adını çəkə biləcəyimiz adamlar var ki, yəni o, o, gənc yaşında adam o, dünyasını dəyişib. Yəni özlüyündə kənarda kofe içsək Yəni ki, bir fincan latte içsək səhərlər. Bəli. Oradakı kafeinin miqdarı daha çoxdur əslində. Hə. Amma belə bir şey var ki, ordakı kafeinin sorulması normal bir fincan latədə və bir fincan qəhvədə olan kafeinin qana sorulması və onun qana keçməsi və reseptorlara çatması, beyinə və s. Bunun sürəti tamamilə fərqlidir. Amma şəkərlə bərabər və karbon dioksidlə bərabər və soyudulmuş halda sərin içiniz yazırlar hamısının hmm. üstünə sərin hmm. için soyudulmuş hmm. vəziyyətdə üçün. Hmm. Nə üçün? Çünki o qana sorulmanı sürətləndirir. Bax, ən hmm. sual verirəm. Niyə məsərin? Yəni illəcə, yəni hə, sərin nə üçün içilir? Hmm. Bəli, qana sorulmanı yüksək sürətlə təmin etmək üçün. Sərin içilir, qazlı içilir, şəkər var və bilir ki, şəkər çox sürətlə qana keçən birləşmələrdəndir və kofeini də köməkləyir, bərabər onlar tez qana keçirlər və lazım olan belə deyək də neyroreseptorlara çatırlar və kofein özü alkaloid olaraq neyromediatordur. Və o gedir sinirlərdə olan belə deyək də o ötürmə siqnal ötürmə prosesində iştirak eləyir və o prosesi asanlaşdırır belə deyək. Aha. Və ondan sonra bir müddət sonra, yəni insan o müəyyən bir qatlığa çatanda, qandakı kafeinin miqdarı müəyyən bir miqdara çatanda, uh -huh. adam ağlaya gəlir ki, o yuxu gəlmir, yorğunluq yoxdur və s. yəni bir refresh hadisəsi baş verir. Aha. Uh -huh, uh -huh. Anlı olaraq, müəyyən bir müddət olaraq. Bəli. Və, və ondan sonra və bu adam o effekti görür ki, ah mən özümü gümrah hiss elədim, mən yorğunluğum getdi və s. bu uh -huh. həqiqətən demək mənə enerji verir. Əslində isə heç bir enerji verilmir. Hə. Əslində sadəcə enerji verir bu görünüşü, bir, bir hissə verilir. Və salam, yəni əgər lap hüceyrə səviyyəsinə düşsək və desək ki, orada enerji, enerji hüceyrədə, mitoxondrullarda yəni belə deyək də, əməl olunur. Hə və əgər deyək alternativ lazımsa bizə həqiqətən enerji nə də var. İndi ona da istəsəz topla bilərik o maddələri. Yəni şəkər öz özlüyündə belə deyək yaxud alkaloidlər özləri öz özlüklərində bunlar gedib birbaşa hüceyrəyə girmirlər. Onlar daim təbii ki, hamsı parçalanmış formada, müxtəlif ionlar, kationlar formasında gedirlər, yəni hüceyrələrə çatır. Yəni olduğu şəkildə gedir, mənə enerji verir deyə elə bir şey yoxdur. Plus ə, bunların bir çoxu da müəyyən miqdardan sonra artıq ə, artıq çəkiyə gətirib çıxarır. Yox, şəkərin normadan artıq qəbulu böyrəyüstü vəzilərin belə deyək, ə, funksiyasını pozur siz qanda şəkərin miqdarını anidən artırırsınız, qana sürətli sorulma baş verir, şəkər qaldırdınız. Belə üstü vəzirlər təbii ki, baxırlar, şəkərdə e, belə qanda şəkərin miqdarı qal qalxıb, avtomatik insulin buraxır və aşağı salır. Bunu siz bir dəfə eləyirsiz, 2 dəfə eləyirsiz, 3 dəfə eləyirsiz, sonra hər gün eləyirsiz, hər ay eləyirsiz. Bir müddət sonra böyrə üstü vəzirlər deyir ki, qulaq asın, biz artıq e, insulin verməyəcəyik və siz <laughs> diabet olursunuz. <laughs> Bəli. Bə, o yəni demək şəkər xəstəliyi bax belə amələ gəlir. Siz ə, oyun oynayırsınız böyrək düvəzlərinə işte, və bir nöqtədən sonra onlar küsür sizdən və deyir ki, mən artıq insulin verməyəcəm, get özün başqa yerdən insulin tap. Bəli. Və insan bu cür diabet olur. Və bu sadəcə diabet deyil, başqa ə, burada proseslər də var ki, ə, artıq qaraciyərdə yığılır məsəl üçün pigmentlər, rənglər. Bəli. Çünki bu e energetik içkilərin rənglərinə də baxsa, belə qeyri-adi yaşıl, sarı, göy, yəni qeyri-adi, yəni təbiətdə meyvələrdə və yediğimiz şeylərdə olmayan rənglər olur. Bular avtomatik nədir? Bular sintetik e rəngləndiricilərdir belə deyə. Hı -hı. Və bular qatır və bunların bədəndə toplanması, yığılması və bədəndən çıxması, yəni ümumiyyətlə metabolizması nə qədər yaxşı öyrənilib, nə qədər zərərsizdir bilinmir. Və bir müddət sonra biz deyirik ki, qaraciyərdə piyləmə var, qaraciyərdə bərkləşmə var, başqa-başqa başqa hadisələr baş verir. Yaxud xərçəng tapıldı, flan oldu. Bunlar hamısı nədən irəli gəlir? Bax, bilmədiyimiz və bədənə ziyanı, xeyri tam öyr öyrənilməmiş maddələrin sürətli və tez-tez vaxtaşırı qəbulundan əmələ gələn proseslərdir bunlar hamısı. Ə, oçu ki, qaldı, kimsə soruşsa ki, yaxşı biz enerji üçün bəs nə edəyək? Yani, hə. Adətən belə şey olmaz. Içmə... Siz problemləri deyirsiniz. Hə, bəs siz hə, bizə alternativ deyirsiniz ki, biz onun əvəzinə biz nə edəyik? Bəli, yani, yəni onu bunu, və bunu və? içmə deyirsiniz, içməyə. Tamam. Bəs, bəs nə, nə içək? Ilin? Enerji, biz yoruluruq, enerji ehtiyacımız var. Yaxşı, bəs nə içsinlər? Mən soruşuram. Ə, baxın, belə deyək də, dədədən babadan bildiyimiz formulalar var. Hə. Standart formulalar var. Yəni ə, məhsullar var, təbiətdən gələn. Allahın bize verdiği nemətlər var ki, tam insan bədəni üçün düşünülüb və belə deyək də bunun formulu, tərkibi tam zərərsiz olaraq qurulub və təqdim olunub təbiətdə insanlar üçün. Və təbiətdə nə varsa bizim üçündür. Yəni və təbiətdə olan bir çox şeylər hansı ki, bizə buyurulub yəni ki, bunlardan istifadə edə bilərsiz. Olan əksəriyyəti xeyirlidir və Oxey, löy şeylərin də qədərində istifadəsi təbii xeyirdir, amma normadan artıq istənilən şeyi istifadə etsənsə, təbii ki, balans pozulacaq və yenə zərərli hala Hı. gəlib çıxacaq. Neynəmək olar qısa müddətdə enerjini toplamaq üçün itirilmiş yorğunluqdan və ya çox işləməkdən, çox mütaliə etməkdən gözlər yoruldu, beyin yoruldu. Bunların yerini dolduracaq şeylər ilk növbədə mikroelementlərdir. Çünki enerjinin sinirlərdə və hüceyrələrdə ötürülməsi üçün hamçında əzələdə. Məsəl üçün glukoza əzələyə getmir. Əzələyə gedənlər isə amin turşulardır, yəni və minerallardır. Yəni bunun da təminatı üçün siz mikroelementlərla zəngin olan qidaları istifadə etməlisiniz. Deyək ki, nələr? Məsələn, deyil ki, bu güvertələr də müxtalif tərkibində su magneziyum var, kalium var, natrium var. Hı -hı. Yəni bu kationlarla o elektrik siqnalları, sinirdəki siqnallar bunlarla hərəkət eləyir, yəni hüceyrə miqyasında. Yəni bu o səviyyədə bu maddələr gəlməlidir, mikroelementlər gəlməlidir və yaxud yəni qida olaraq adlarını çəksək, deyək ki, dənli bitkilərdir, ondan sonra quru meyvələrdir, fındıq, qoz və s. yarə, yaxud Hı -hı. bal, Hı -hı. yəni enerjini bizə verəcək təbii, sağlam qidalar ola ola biz gedirik naməlum laboratoriyada sintiz olunmuş, rənglərlə rəngləndirilmiş içkiləri qəbul edirik. Yəni şəkər özlüyündə belə deyə ziyanlı deyil. Hı -hı. Şəkər özlüyündə misal üçün Yəni qofein özlüyündə zərərli deyil. Kofe içirik biz. Amma ə, hansı formada, nə ilə qatıb içirik onu? Bax bu məsələlər yəni ə, artıq diqqətə alınmalı, nəzərə alınmalı. Və hansı miqdarda içirik onu. Bəzən olur ki, formulalar biri-birindən fərqlənir. Məsələn, energetik içkilər. Deyək ki, biri evet. əlavə olaraq bir taurin atır. Hə. Əlavə eləyir. Bəli. Yani, bəli. Bu məsəl üçün taurin nədir? Taurin əslində insan orqanizmində də sintiz olunan bir şeydir. Ha bu faydalı bir şeydir. Çox Hı -hı. faydalı bir şeydir. Antioksidantdır. Amin amin turşudur və antioksidant təsirli bir birləşmədir. Və bunun orqanizmə kənardan daxil olması sadəcə yaxşıdır, amma nəyə hansı qarışdırılmış və nələrin içində qəbul olunmalıdır. Hı -hı. Amma bir şey də var ki, məsəl üçün bunun sən yol verilən hədd var. Ondan artıq miqdar qəbul edəndə bu tam əks effekt verir. Yəni bu bu şeylər var. Və taurini məsəl üçün kimlər qatır? Kim ki öz məhsulunu reklam edir ki, ə, yəqin imtahan qabağı öz beynini enerji ilə doldur falan. Yəni taurin beyin hücerlələrinin, yəni funksiyalarında, yaddaş proseslərində effekti məlum bir birləşmədir. Taurin yəni yaddaşı gücləndirən bir şeydir və taurini qataraq qısa müddətə, məsəl üçün baxa bilərsiniz ki, hə, həqiqətən yaddaş yaxşılaşır. Və hmm. ya xognitiv qabiliyyətlər yaxşılaşır insanda. Aha. A taurin ona kömək eləyir. Amma bunun bir miqdardan artıqı və yaxud da bunu təbi olmayan qidalarla yox, sənayədən gələn hər hansı bir alüminium qabın içində sən qəbul edirsənsə, təbii ki, bunun gözlənə bilməz effektləri, yan effektləri ola bilər, olacaqdır. Nəyi içə bilərik, nəyi qəbul edə bilərik? Bizim milli mətbəxdə müxtəlif içicəkləri var onlardan istifadə oluna bilər. Məsələn ayran deyək. Ayrandan, bəli. Məsəl üçün bax mən dedim ki, deyək ki, göyərtlərdə mikroelementlər var. Məsələn maqnezium var mitoxondridə hə. enerji dövrəsində və istə sağlamlıqda istifadə hə. olunur həmin metal. Nə də var göyərtlərdə var. Hıh. Və biz göyərtlərdən nə düzəldirik, tərəvəzlərdən nə düzəldirik, ayran və ovduq düzəldirik. Məsələn milli mətbəximizin məhsuludur. Yəni bu ovduq məsəl üçün marketlərdə satılır mı qablaşıb? Satılmır. Amma əvəzində nə satılır? energetik içkilər turna içkisi. Bəli, bəli, sanır. bəli. Yəni e, biraz e, bu mindseti dəyişmək lazımdır. Məhsulların istehsalı, pazarlanmasındakı o mindseti də. Bu bu şeylər, bu enerji içkiləri hamısı, hətta bəzilərinin üstünə diqqətlə baxsan görərsən ki, xüsusi olaraq bir möhür şəklində də bir şey yazır ki, bu Avropadan gəlib yani. Ha. İmport olunub yani. Bu bəli. yerli məhsul deyil, bu sən importlu bir şey istifadə eləyirsən xüsusi olaraq. Amma həmin o Avropada araşdırmalar olub ki, məhsul satımınınla bağlı adamlar məsələn kokain də alkoloiddir, kafein də alkoloiddir. Analizlər aparılır və GCMS analizləri aparılır və görülür ki, məhsulların içində həm də çox cüzi miqdarda kokain də var. Yəni bu, bu araşdırmalar var. Bu araşdırmalar var və eyni cinsdən olan maddələr də kokain və kafein birinə narkodik deyirlər, obisindən sadə köhə deyilə ayaqdan başqa bir şey deyirlər, Həni. türk qəhvəsi deyirlər və Həni. keçirlər. Amma yəni bunlar eyni cinsdən qohum birləşmələrdir, qohum kimyavi formulardır. Həni. Və sən bunu nə ilənsə xüsusi formada qatırsansə və bir insana təqdim eləyirsənsə, onun artıq effektləri tam fərqli olacaq. Evdə süd qatıp köhə içməklə bir az şəkərli qəhvə ilə Həni. belə deyək də enerji qəbul etməklə bankadakı karbon qazından qazlaşdırılmış, içinə konservantlar qatılmış, sodyum benzat vurulmuş və s.ə. limon turşusu vurulmuş o energetik içkilərlə o qəhvə heç vaxt bir ola bilməz. Çünki biri necə var təbiətdən necə gəlir, o şəkildə alırsan, özün üyüttün, şəkər də az qoydun və s.ə. qədərində. Birində isə artıq səni aslı eləmək üçün alkaloiddən istifadə eləyirlər, nə bilim başqa-başqa amin turşular e, beləlikdə bir marketinqdəki o elementlərə nail olmaq üçün, qoyulan məqsədə nail olmaq üçün əlavə olmuş maddələri də qatırlar və sənə təqdim edirlər. Birini deyək ki, sən alırsan bir şüşə qabda, digərini alırsan alüminium bankanın içində, onun da içərisində hələ polimer örtüyü də olur. Ki, Hı -hı. Yəni ki, görmüsünüz, araşdırırsaz. Yəni zərərlilik ə, tərəfləri çoxdur. Həttən artıq çoxdur və zərər zərər üstünə. Hə, zərər zərər üstünə yani. Və bir də deyirlər ki, gündə bir dənədən artıq içmə. Yəni bu zərərlidir ki, sənə deyirlər bir dənədən artıq içmə. Yaxşı, ölkələr var ki, ümumiyyətlə qadağan olunub. Avropada, bütün Qərb, Qərib Avropada hələ ən belə mütərəqqi hesab elədiyimiz ölkələrdə 21 yaşdan yuxarıya icazə verilir. Rusiyada 18 yaşdan aşağı, 17 yaşdan aşağı icazə yoxdur. Görəsən niyə yoxdur, yəni? Siqaret də ziyanlıdır. Yəni eyni şey var, belə deyə məhdudiyyət var qadağa var. Hı -hı. Bunda da var. Onda nə üçün satılır bu? Hı -hı. Yəni nəyə görə buna nə ehtiyac var? Həm marketing, kapitalizm bir sözlə desək, yəni maraqlar, pul qazanmaq həvəsi və s. Hı -hı. amma nəyin üzərində? İnsanların sağlamlığı üzərində. Bəli. Yəni və hədəf kütlə də çox vaxt kim olur? və dediyim kimi bax o imtahan qabağı imtahana hazırlaşanları təşviq elirlər. Yaddaşınız güclənəcək, enerjiniz artacaq, daha çox oxuyacaqsınız, az yoracaqsınız və s. Hı -hı. Amma əvəzində nə olur? Şəkər, qaz, kafein, bunlar hamısı eyni anda sürətli şəkildə verilir və insan əslində potensial enerjisində yavaş-yavaş sürətlə yandırır. Və Hı -hı. diqqətlə araşdırsaz bütün narkotik təsirli maddələr hamısı həmin effekti malikdir. Bütün narkotik maddələr insanı qocaldır sürətli şəkildə qocaldır. Saç ağarması, dərinin qırışlanması, hətta dərinin qırışlanması qalsın, quruması, tökülməsinə qədər. Yəni belə də 70 ilə bir yaşanılacaq o qocalıq prosesi, qocalma prosesi Hı -hı. 10 ilə baş verə bilər. 15 ilə baş verə bilər. Nəyin hesabına? Narkodik qəbul etməyin hesabına. Deyinir də, yəni yana, bu kafein belə deyək, Allah yaradıb təbii ki, o da bir niyyəmdir. Yəni faydalı tərəfləri də var. Amma hansı şəkildə və necə qəbul edəcəyimizdən, ele həmin nemətlərdən istifadə edəcəyimizdən yəni çox şüiaslıdır. Bəli. Amma çox sağ olun. Bu sonuncu suala o qədər geniş cavab verdiniz ki, mən yəni 3 dənə, 4 dənə qeyd elədim ki, oradan <güməl> mövzuyə girmə bir başqa bir sual da verim, amma son olaraq bu Taurin dediyinizə görə ora gəlir və digər məsələlərə də gedəcəm. Biz indi siz qeyd etdiniz ki, Taurin maddəsi var və imtahanın qabağı, yəni tələbələrdə, bəl, yaddaş e effektinə e belə, e belə deyək, e hə, hə yani, malik imtahan. Demək ki, yəni bu gənclər universitetdə hazırlaşanlar və yaxud demək də imtahan. Onlar yəni istifadə edə bilər bilməz bu içkilərdən enerjiskilərini. Yəni belə deyək də, e yoxsa dediyiniz o digər qatqalar da var deyə içində olmasın. Yəni Taurini onun üçün qatır ki, bu adam hədəf kütləsini götürür ki, gənc adamlara məmnun satım. Ay sağ ol. Yəni də məqsəd marketdir. Məqsəd marketinqdir. Məqsəd Qazancı. sizin sizin yaddaşınızın Hı -hı. gözəlləşməsi, yaxşılaşması deyil. Bəli. Məqsəd sizə qısa müddətdə, qısa müddətdə bir effekt verir. Həqiqətən, yəni baxırsınız ki, qavrama qabiliyyətiniz, diqqətiniz artır Hı -hı. bir qısa müddətdə. Hı -hı. Amma bu qısa müddət sizə çox baqa-başa gəlir sonra. Nəyin hesabına? Şəkərin, kafeinin və başqa şeylərin hesabına. Plus taurini sadəcə ona görə atmırlar ki, sizin yaddaşınız gözəlləşdirir. Taurin həm də kafeinin yan etkilərini zərərsizləşdirir. Hə. Hmm. Adamlar orada o, öz risklərini sığortalayırlar, daha çox nəyəngi bizim yaddaşımız adlı düşünürlər. Hmm. Yəni bu iki başlı bir gedişdir, belə deyək. Hmm. Necə qalbaçalara qatlanma qabiliyyəti var, həm rəngi qırmızı eləyir, həm bakteriyanı, belə deyək də, orada önlüyür ətdə. Ona bənzər bir şeydir, yəni ikili təyinatı var onun. Həm bir tormozlayıcı, inhibitordur plusdaki yaddaşla bağlı, yəni proseslərdə, o kimbiokimiya proseslərdə beyin hüceyrələrində istifadə olunur, həmin amin turşu və kognitiv qabiliyyəti yaxşılaşdırır. Amma digər tərəfdən də kafeinin təsirini biraz azaldır. Və sanki öz şeylərinin belə günahlarını örtbasdır edir kimi bir haldır. <laughs> yəni məqsəd odur. Məqsəd bizim yaddaşımızla bağlı deyil. Bizə qulluq eləməklə bağlı deyil. Hı -hı. Biz öz yaddaşımız üçün nəsləmək istəyiksə Biz yenə deyirəm, müxtəlif təbii vasitələr var. Məsəl üçün ən əsası da heyvanların məsəl üçün iç alatı var da, ciyər, ürək vəsailə. Balıq məsəl üçün, dəniz yosunları. Bunlarda çoxlu miqdarda taurin var. Hə ya yaddaşımız üçün, yəni bir şeylə məstəyiriksə, yaxud əziyyət çəkirsə yaddaşsızlıqdan, buyurun yani. İmtihanlı qabağı yeyə bilərsiniz. Yəni o halal dairə kifayə kadidir qaydası. Yəni gedib dəniz məhsullarının, dəniz ürünlərinin ə alıb yeyə bilərsiz, çox rahat. Əgər taurin lazımdırsa. Hı -hı. O marketinq məsələsində digər ə, müəmmalı məsələ budur ki, təbii ki, Hı -hı. müəmmalı deyil, əslində biz bunun ə, digər alt tərəfin bilirik. Amma bu digər tərəfi müəmmə odur ki, marketdə eləmisəm gedirik. Biz məsələn adi su axtarmaq istəyəcəyik. Onu Hı -hı. çox çətindən tapırıq. Amma marketə girən kimi birinci enerjitikləri gözümüz önündədir. Ondan sonra ə, Bir çox iri marketləri biz on görürük. çox yaxın qoyulur. Bəli, kassə çox kassada nə olur? Növbə olur. Bəli. Uşaqlar olur, gənclər olur. Dayanırlar. Hə, bunu da dayanmışkən, hadi bundan birini götürüm içim. Hə, Yaxud, ə, belə deyək də, atın maşına. Mən çox adamda görmürəm taksi sürücülərində. Bəli. Çox işləyirik, yoruluruq və o ani effektik var. Yəni bir neçə dəfə qəbul edəndən sonra onu bir dəfə içməklə görüm nə enerji verir, onu tutmaq olması hiss edə bilməzsiniz. Amma siz onu bir 20 gün ərzində hər gün bir ədəd qəbul etsəniz, məsəl üçün, baxacaqsınız ki, hə, effekt var. Bu effekt xoşunuza gələcək. Amma bunu 2 il davam etdirsəzs və arada da belə deyək də, bu spirtli içkilərdən uzaq deyilsinizsə, zərərli başqa vərdişləriniz varsa, bu Hı. həqiqətən, hətta olmaya da bilər harda zərərli Hı. vərdişlərin olması da hələ mütləqdir, lazımlı şərt deyil. Zərərli vərdişi olmaya-olmaya bu içkilərdən vəfat edənlər var, sağlamlığını itirənləri var. Məşhurlar var hətta. Basketbol oynadığı yerdə canlı yayımda ölənləri var, yəni. Bu maçdan qabaq Bəli. üç dənə mən adını çəkməkdən də belə qorxmuram. Üç dənə Red Bull içib və girib maça və ölüb. Belə bir basketbolçu var. Bəli. Bəli. Məsəl üçün Riqanın məri var, gənc adamdır yəni. Marafona çıxıblar qaçmağa, amma ondan öncə bu adam səfələnməsə, energetik içkilər gəlir. Zor o lan bunu həkimlər həyata qaytarıblar. Yəni bir tər ə, xilas eliyiblər belə deyir, həyata qaytarmaq, yoxsa xilas etmək deyir. Yəni ə, yaxud başqa ə, idmançılar var. Ən çox da bunu bu qısa vadədə effekt alım dopinq kimi ə, idmançılar bu şeyə gedir və daha çox gecə növbəsində işləyənlər bunu eləyir, amma Hı -hı. əslində isə bioloji potensial ki var bədənlərinin. Yəni Allahın verdiyi ki o energetik Hı -hı. potensial ki var. Sanki o, küləyin təsiri ilə kömür anidən yanır bitir. Hı -hı. Ona bənzər bir effekt olur. Olar özlərini bitirirlər, sağlamlıqlarını bitirirlər, qaraciyəri bitirirlər və ya böylə çıxı vəzləri bitirirlər. Sonra diabet olurlar. Hı -hı. Sonra əvvəl yaddaş yaxşı idi, sonra isə yaddaş pozulması ilə əziyyət çəkirlər və s. Bir aludəçlik digər xəstəliklərin aludəçliyinə səbəb olur. Bəli. Və ardınca gətirir bu yayımdan öncə bir, bir, bir kiçik araşdırma etdim çox azsa. Yəni hər kəs araşdırıb internet hazırki zamanda əl çatandır. Demək, bunlar Amerika və Avropada hə, statistika hazırlıqlar və ə, enerji istehlakına bağlı nə baş verir əslində. Hər ötən il ə, enerji istehlakına bağlı müraciətlər 2 dəfə artır, hər ə, ə, əvvəlki ilə nisbətlə yan artır. Bəli, bəli, Şahid və şahidlərinin də ondan biri mütləq biri xəstəxanaya göndərilir, hər 10 dəfərdən biri. Yəni digərdə e, təzə. Qərb ölkələrində bir çoxdur. Amerika özündə, bu Kanada da, Amerika da bildiyim qədər artıq istehsal qadağan olunub. Ayson və Avropada da dediyiniz kimi bir çox ölkə artıq 20 yaşdan 21 yaşdan yuxarıya yuxarı, qədər satışa de. icazə yoxdur, qadağandır. Ancaq ondan yuxarı icazə verir. O da müəyyən həmin o dediyimiz məsələlər. Ha bu tərkib hissəsi, tərkib düz yazılır mı? Hələ birbiri ilə keçək. Yəni, məzəm, yazır, həm bizim tərkibi içəridə yazılır, həm flanş şey var, beşmə şey var, kafein var, həm qazlısı var. Yoxsa gizlədilən şeylər də var onun içində. Yəni bir, bir... muhtəmələn vardır deyirəm, ehtimalı var. Çünki o, o məhsulların mən bildiyim qədərilə ki, dostlarımız var ki, Azərbaycandakı istehsalatlarda da işləyirlər. O ə, gələn xammalların, maddələrin bir nəsne analizi türü-türlərini görür. Yəni hansı birləşmələri var. Bəli deyək ki, o rəng qatılır, göy rəngdə bir energetik içki var, rəngi göydür. Bu göy rəng və onun yanında nələr var? Bunun bir GMS analizləri Hı -hı. edilibmi, var mı pasportları, deyək ki, sertifikatları və sairə. Bunlara Hı -hı. baxılıb mı? Hı -hı. Və təbii ki, də qida təhlükəsizliyi agentliyi var. Onların kurasiyasında olan bir məsələdir. Və, və, və -hı -hı. onlar nəzarət etməlidirlər ki, bu xammallar gəlir və bu qidaya qatılacaq və bunların ümumiyyətlə sınaqları keçirilibmi? Neçə il bu yoxlanılıb? Deyir ki, əvvəl heyvanlar üzərində, sonra insanlar üzərində bir sınaqlardan keçib, ondan sonra kütləvi istehsalat üçün və kütləvi tədarük üçün, istehlak üçün icazə verilir. Yəni bu şeylər araşdırılmalıdı, araşdırılır, maraşdırılmır mı? Mən yəni tam əmin deyiləm. Və dedim ki, mən, Avropada da faktlar var ki, bəzi məhsullarda hətta kokein belə aşkar olunur. Bəli. Yəni oxşar cinsdən alkaloid sinifindən başqa maddələr də çıxa bilər analizlərdən. Gücü miqdardır. Yəni o sizi ə, narkoman etməz, amma narkodik bağımlısı eləyir, yəni. Yaxda həmin məhsulun alüdəsi, bəli, al alüdəsi eləyə bilər al tamamilə yəni. Audəcilik demişəm. İnsan içdi, bir müddət çorba içdi ki, artıq bun orqazmınasə baş verir. Təbii ki, əgər soyuq başla düşünsə ki, məndə nə, nəyinsə sonra nə baş verir. Hı -hı. Ə, aldatcılıq yaranır. Bu aldatcılıqdan qurtulmağın bir yolu varmı? Yəni belə deyək, bir tibbimi deyim. Ta ki bundan ə, anında adam tərk eləmir. Amma tədricən istəyir artıq ki, bitirsin, yəni bu işi. Yə, hər şey energetik içkilərdən başlayır. Belə deyə, Be yəni bu əslində bu iradə məsələsidir bu. Təbii ki, bu ə. iradə məsələsidir. Hı? Və insan ilk öncə başa düşməlidir ki, ortada sağlamlıq var. Və onun, onun sağlam olması On həyatda olmaqdır, yaşamaq deməkdir. Onun yaşamaq hə. onun üçün dəyərli olan insanlar var, belə deyək. Hı -hı. Ailəsi var və onlarla daha çox ə, ömür keçirəcək, vaxt keçirəcək. Yəni Hı -hı. onu ağlında tutmalıdır və ona görə deyirəm iradə məsələsi. Qərar verməlidir ki, mən bu şeylərlə enerji qazanmayım, gedim başqa şeylərlə itirdiyim enerjini bərpa edim, ya yatım normaliya, normal iş rejiminə keçim və işi iş dəyişim, qal, yəni, o da mümkün. Bəli. Amma ə, hadi deyək ki, adam bir aludəçilik yaranıb. Ə, və mütəmadi alıb içir. Necə siqareti ard-arda çəkir. Bir saatda 7 siqaret söndürür, tülür. Eyni də hər, hər saatdan bir yedim bir dənə ə, içki alın başma çəkinməlidir. Yəni belə bir ə, durum varsa, belə bir vəziyyət varsa, yəni ilk növbədə bu adam nə etməlidir? İlk növbədə əvəzləmə o şeyi nə iləsə əvəzləməlidir. Yəni o vərdişi, həmin vərdişi Hı. başqa bir vərdişlə əvəzləməlidir. Yəni siqareti tərk etmək üçün müxtəlif vasitələr var. Yəni saqqız formaldan tutmuş, hətta siqaret formalıqə qədər, qədər var. Bəli, bəli. Yəni e, mən ilk növbədə tövsiyə edərdim ki, insanlar o enerjiki belə deyək də özünü zəyif hiss eləyir, yəni yuxu gəlir, görə dincələ bilərlər. Yata bilərlər, yaxud su içə bilərlər bol-bol. Bəli. Bol-bol su içə bilərlər. Yaxud ə, deyək ki illa ondan istəyirlərsə keçsinlər başqa bir yəni şəkərli bir şey alsınlar, yesinlər. Hıh. -hı. Şokoladın, şokoladda da kafein var və şəkər var. Şəkər var. Hı -hı. Hə, yəni oxşar bir şeylə, yaxın bir şeylə əvəzləsinlər onu və təbii ki, şokoladın özü də çox ə, qəbul olunanda o da ziyanlı bir şeydir. O da mədə bağırsaqda başlayır artıq yan effektləri. Ona görə mümkün qədər əvəzləməyə getmək və neytral şeylərlə, bədənə dost olan şeylərlə onu əvəzləmək lazımdır. Amma yenə deyirəm iradə məsələsidir. Mən elə insanlar tanıyıram ki, ə, uzun illər siqaret çəkib və anidən siqareti tərk edib. Ki çakmayacağam, vəssalam. Adam da var, görmüşəm gedib ə, müalicə kurslar, yəni seanslar gedir 3 aylıq, nə bilim, nə elənə. Sonra təkrar yenə başlayıb siqaretə. Yəni bu biraz iradə məsələsidir. İradə məsələsidir. İnsan ə, bir də Əliyə bilmirsən ətrafın dəyişə bilər. İçməyənlərlə oturubdursa. <laughs> <ə, gülüyor> yəni. Effekt əldə eləyə bilər yəni aldadıcılıqdan foxla ola bilər. Proqun yaxşılaşdırırsan. Bəli, bəcin. Çoxsa burda bir digər məsələ gəlir ardınca. Yayın digər bələsi qaz diskləri də tərkibinə rəngləndirici maddələr qatılır bunlarda. Mən xatırlayıram, bir neçə il öncə bir salamla bal bir xəstə həkim yanına düşdü. Həkim məsələn məsələ görmüşdü məndən ki, qazlı isteyi ümumiyyətlə içmə, çalış içməyəsən. Soruşdum, niyə içməyim? Məsələn mən belə bir şey bildiyim ki, qazlı isteyi nə qədər soyuq içsən də, soyuq vaxt ən yaxıdır. Biz adətən yayıda içirik bunları. Ki, o boğazı təsir eləmir. Orqazmı təsir eləmir. Boğaz gəlmə olmur, ta ki soyuqlanma məsələsi olmur. Yəni rahat belə rahat vəziyyətdən çıxırsan. Mən belə bilirdim, amma həkimməndir ki, bizim hazırdan marketdə mağazada olan qazlı içkilərin əksəriyyəti, yəni süni şəkildə qaz vurulmuş və tərkibi indi mən ə, siz onu yəni kimya cəhətindən daha yaxşı bilərsiz. Amma birms elədir. Yani, Əksəriyyət elədir. Yəni böyrək ziyanı falan baş vermiş halda içmək. İndi bir də bunun üzərinə gəlir bu rəngləndirici rəng, maddələri qatqısı əlavə olunur. Həm bu bununla bağlı zəhmət omuz deyədirs. Bu qazlı içkilərlə bağlı, yəni bu necə istifadə olunmalıdır, necə qəbul olunmalıdır, və başa ümumiyyətlə bunun zərərləri nədir? İlk növbədə dediyim kimi, yəni Qaz, hə, energetik hə. içkilərdən fərqli olaraq bu tip, yəni məhsullarda ordakı, yəni ordakı dediyimiz məhsullardan kimyəvi maddələrdən bir karbon dioksid var. Aha. Əsasən, məyən konservantlar var, bu turşuluğu nizamlamaq üçün belə deyək, maddələr var ə, və rəngləndiricilər var. Bu plüs aromatika var. Aha. Və ətir vermək üçün bu dəki de portağal deyək ki, Hı -hı. rəngini verir və portağalın ətrini verir. Bunlar hamısı yəni kimyəvi yolla əldə olunmuş sintetik yoldan yoldan yəni gələn maddələrdirsə, bunların təbii ki, yəni, yan ətkləri, yan təsirləri 100% olacaq və uzun müddət istifadə olunsa, təbii ki, olacaq. Bir də o maddələrin yəni metabolizmasına baxmaq lazımdır ki, bu maddələrin bədəndən çıxma sürəti, tempi necədir və siz gündlük deyək ki, bir normal doz istəyir, təbii ki, onu sınaqlarından keçitməli və s. və Hı. o qoyduğu bir normal olacaq. Müəyyən bir miligram və insanın çəkisinə görə də o miligramlar dəyişə bilər yaş qruplarına görə. Bəli, bəli. Və deyək ki, az yaşlı uşaqlar ondan çox içəcəksə, təbii ki, orada o kumulyasiya məsələsi, bədəndə yığılma məsələsi, qaraciyərdə toplanma məsələsi, belə şeylər olacaq və sabah onkolog xəstəliklər də ola bilər, yəni başqa problemlər də çıxa bilər. Yəni mümkün qədər ümumiyyətlə rəngli məhsullardan uzaq durmaq lazımdır. Amma deyək ki, meyvə ə, aromaları satılır, deyək ki, meyvə şirələri var. Aha. Orda biraz vəziyyət fərqlidir. Çünki ə, təbii meyvələrdən alınan konsentratlar var. Hə. Məsələn biz evdə kompot edirik. Mhm. Orda nə var? Su var, şəkər var. Meyvə özü var. Aha. Bu tamamilə təbiidir, yəni. Bəli. Ziyansız bir şeydir. Hə şəkər heç ə, qoyulmasa və ya az qoyulsa, o nə gözəl. Çünki çox miqdarda şəkəri də qəbul edəndə avtomatik dedim ki, mə böyrəc törəvəcirlərlə artıq ə, prosesə başlayır dediyikdə, belə deyək, Hı -hı. O, insulin problem çıxacaq. Ona görə mümkün qədər şəkəri azaltmaq lazımdır və mümkün qədər təbii meyvələrdən istifadə etmək və onlardan alınmış ekstraktlardan, konsentratlardan istifadə olunur. Ə, məhsullara müraciət etmək lazımdır. Amma digərlər hansılar ki, ə, rəng deyək ki, göy rəngdə ə, deyək meyvə suyu. Hə. Yəni göy rəngdə meyvə biz oturub fikirləşsək ağlımıza gəlməz ki, hansı meyvənin rəngi göm, göm göyüdür yəni. Amma göm göy rəngdə içki var. Avtomatik ya nə olur, ağlımıza nə gəlir? Deyirik ki, bu sintetik bir rəngdir. Hə. Və çoxdan aromatikası da yəni onun ətri də sintetik olacaq. Ne qədər bu sintetik şeyləri tükədirsənsə, bir müddət sonra bədəndə, yəni bədənin filtri belə deyək, bütün zərərli maddələri zərərsizləşdirən qaraciyərdə və qaraciyərin artıq sıranın çıxması gündəmə gələcək. O funksiyası pozulacaq qaraciyər. Yəni mümkün qədər o şeyləri və sintetik əd katıqlar, qatılmış rənglər, qatılmış o çikillərdən uzaq durmaq lazımdır mümkün qədər. O sintetik maddələr yəqin bədəndən ifraz olmağı da onun çox gecib baş verir. Yəni maddədən maddiyə dəyişir. O E nömrələri var, o rənglərin də ayrıca kodları var. Hı -hı. Yəni həmin rənglər e, belə deyək, o emulgatorlar, qida əlavələri, qatqıları sinfinə aiddir. O o ailədəndir, yəni baxmaq lazımdır. Yəni ayrıca onun məlumatlarını oxumaq lazımdır ki, bunun metabolizması necədir. Və yaxud bu maddə ümumiyyətlə hansı ölkələrdə qadağandır, hansı ölkələrdə icazə verilib. Çünki hər ölkədə ümumiyyətlə o cür tədqiqatlar aparacaq bir kapasitasdə deyil. Hə. Amma deyin, şəfələ məşqər ölkələri bir çox maddələri o, o şəkildə yoxluyublar və zərərli olmağı sübut olunmur bir çox yem maddələri var. Hı -hı. Yəni bu zərərlər avtomatik e, belə bir paylaşılır, verilir məlumat internetdə hər şeydir. Yəni rahat o informasionu əldə etmək olar. Hı -hı. Və bunu yoxlayıb araşdırıb ondan sonra o tür içkiləri almaq lazımdır. Hı -hı. Bir də karbon qazı məsələsi, dediyim kimi, o da Hı -hı. mədədə turşuluğu artırır. Hı -hı və uzun müddət ə, istifadə elədikcə ümumiyyətlə mədənin özü turşluğa malikdir. Və siz uzun müddət ə, belə deyək turşuluğu artıran bir məhsuldan istifadə eləyirsizsə, bu mədə üçün ziyanlıdır, yəni. Yəni uzun vadədə ə, bir müddət sonra artıq siz mədə xorası və ya nə bilin başqa xəstəliklərlə qarşılaşa bilərsiniz. Yəni bu yazıq mədə özü turşunu Onsuz istifadədir. Yəni o biz qida qida, qida həzm eləmək üçün, qida ə, həzm eləmək üçün belə kifayət, deyək, qədər, kifayət qədər onun ıı, öz funksiyasıdır. Kanal üzəy bir xlorid turşu məhlulu çıxarır, ifraz eləyir ə. və o kifayət eləyir. Yəni bizim orqanizmin qabiliyyəti, o qabiliyyət kifayət edir ki, biz qidamızı ondan həzm eləyək. Və üstündən suyu içirik, durulaşma eləyirik, mədəyə kömək eləyirik, bağırsaqlara kömək edirik ki, qida ə. Ə. sorulsun və ə. həll olsun. A, Əlavələr deyək ki, təbii meyvələr var ki, onlarda ə, turşuluq miqdarı elədir ki, onlar zülalları parç, onların suyu, o meyvələrin suyu zülalları parçalamağa kömək eləyir. Deyək ki, kividi, ananasdır, bunların suyu, deyək ki, ağır qidalar deyək, quzu ətidir, qoyun ətidir, kebab yedik, yağlı vəsait. Bunlardan sonra bir neçə dilim ananas və kivi faydalıdır. Yaxud onların suyu, soku, təbii şirəsi təbii şirə, faydalıdır. Amma ə, deyək ki, suyunu yola karbon dioksidlə zənginləşmiş. Mən qazı içirəm, qazlı su da dördüsü qəbul edirəm və o qaz da gedir oradakı ıı, vəziyyəti belə deyək, turşuluq mühitini bir az da turşulaşdırır. Aha. Və bunu da mütəmadi edirsiniz hər qida vaxtı. Bu istərsizəməz bir müddət sonra, yəni yan etkilər, yan təsirlər verəcək. Yəni arzuolla bir şey deyil ki, mütəmadi ə qazlaşdırılmış süyni yolla qazlaşdırılmış içkilər qəbul olunur. O keçək təbii deyək ki, minerallara. Çünki pıştaxtalarda elə maddə, şeylər maddələr də var. Bəli. Həm idxal olunan var, həm yerlilər var. Bəli, bəli, bəli. Fikir versəsəz, müqayisə eləsəz, onların qazlıq dərəcəsini görərsiz ki, eyni deyil. Mhm. Həmçində onların minerallıq dərəcəsində müqayisə etsəniz görəcəksiniz ki, tamamilə yəni, fərqlənir bir-birindən. Onların energetik dəyəri, mineral dəyəri, yəni təbii suların Hı. daha yaxşıdır və qazı daha azdır. Aha. Yəni o mədə üçün ağır olmur, əksinə daha faydalı olar. Amma digərləri ə, qazı daha çox vurulur və belə deyək, o konservantlar daha çox vurulur. Limon turşusu daha çox vurulur və turş mühit, yəni mədədə turş mühiti daim saxlamağa gətirib çıxarır bu görə arzuolmaz bir şeydir yani məsləhət deyil. Hı, sizin sözüqdə o qazlaşdırılmış içkinin yani süyunun şəkildə, o yəni, qədər qaz vurulmuş içkinin qapağını açanda o fışqıntısı, qonuşa açanda səsə səsi gəlir ki, artıq yəni bu fışıldısı siz özünüz görə <laughs> bilərsiniz. Amma mən təbii olanları açırsan yəni bir yəni təbii gəlir, amma yəni, o dərəcədə deyil. Əticari yəni, qerpe məqam odur ki, biz məsələn yay vaxtı sərinləşdirici içki deyib giririk. Məsələn qazlı həmin o içkiləri hansını alırıq rəngli. İçirsən ki, susuzluğu yatızdırmaq, içirsən və bitən kimi yenidən sən o suyu istəyirsən. Yenidən bir daha bir həcmlik verir və çox qısa müddətdə bir sərinləşmə effekti olur. Nə üçün? Çünki orada sodium benzoat qatılır və karbon qazı qatılır. Və içəridə belə deyə natrium karbonat, yəni soda effekti əmələ gələ bilər Aha. ki siz ə, sizi əslində yəni susuzluq hissini gətirən bir birləşmə əmələ gəlir siz mədənizdə və qanınızda. Aha. Suyun əslində azalmağına səbəb olan belə də bir birləşmə əmələ gəlir və siz ona görə bir neçə dəqiqə keçəndən sonra təkrar gedirsiniz. Təkrar su içmək istəyirsiniz. Yaxud da isti havada da yəni o suyu anidən sərin suyu qəbul edirsiniz və anidən bədəndən tər çıxır, yenə yəni su azalma effekti olur, təkrar bir də qaçırsınız su içməyə, higenə sərinliyim, yenə sərinliyim. Bax, belə bir effekt. Yəni konservant qatılmış ə, ya, sular onlar, yəni susuzluğu o qədər də azaltmır, belə deyə, əksinə, Hı. çox qısa vadədə bir sərinləşmə effekti verir. Yəni biraz da dadlandırıcı və rəngləndirici varsa, bir bir həz hissi verir kiçik bir Hı. zaman aralığında, amma təkrar yenə Bir qurtum almaq istəyirsiz, bir qurtum almaq istəyirsiniz və bu artıq marketinqin belə deyə hədəfinə çevrilirsiniz. <cəzləri> son, <cəzləri> son, son nəticədə olur ki, ən axirə deyəsən ki, yox, susuzluğum yatmadı, bir skan su içirəm. Əgər hə, su içirsən ki, yaxşı, bu susuzluğumu yatsırsan. Çünki bilirsən, bəzən bilir. elə olur ki, yəni ə, şirin və qazlı su içirsən və 1, 2 görürsən ki, rahat olmursan, qaçırsan adi su içməyə. Ağızdakı şirinliyi, yəni <cəzləri> nəhayət ki, <cəzləri> adi suya gəldin içirsən, hə digər yəqin siz də bizim cəmiyyətdə müşahidə edirsiniz mən son olaraq ə, yəni bu, bu məsələ həqiqətən yəni içindən ağrıdırıq yəni bu söz deyirəm ə gənclər deyil artıq biz bağçadan çıxanda mənim özüm görmüşəm dəfələrlə ki artıq o qazlı iskilərin bir belə deyək bir uşaq variantı bu uşaqlar üçün bir 0.33 milliqramlıqı da buraxılır. Və valideyn də oyuncaq formasında. Bəli, oyuncaq formasında uşağın əlinə yerləşəcək. Bəli, uşaq da alır və dediyimiz iskiləri çox asan. Və hətta valideyn tanıyırəm ki valideyn deyir ki mənim uşağım şirkətlənsəmir, falan suyu içməsə yatmır. Bəli. Və həmin o suyu verir, uşaq içir və rahatdır. Mən sabah 20-22 yaşında bir xanım tanıyırdım. Amakdar, mm -hmm. iş yoldaşımız. Yəni o yaşda onun artıq mədə xorası vardı. Vay, vay, vay. Yəni, 22 yaşda mədə xorası vardı bu adamın və nəyə görə elə butulka ilə yattığına görə. Vay, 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 hmm. vay. Hı. Qazlı içkiləri çox içdiyinə görə artıq mədə xorası ona gəlmişdi ə plus bida xanımlar da var. Mən dieta saxlayım. Bunun zero olması üçün, zero-da şəkər yoxdur falan. Yəni şəkər yoxdur da şəkər riski yoxdur deyə. Amma şəkəri əvəz edən başqa şeylər qatılır ora. Aha. Və yenə qaz qatılır ora. Yenə yəni həmin rənglər, o rəngləndiricilər qatılır. Yəni o, o təhlükədən ə, zero eləmək siz Mümin. hə, yəni təhlükəni sıfıra salmır əntəlikə yəni, hmm. əvvəl olduğu kimi qalır yenə də. Üstündə 0 hmm. yazılsa da o təhlükə 0 deyil yani. O təhlükə qalır və ə, mədədəki, ümumiyyətlə insan orqanizminin işləmə prinsiplərini başa almaq lazımdır. İnsanlar yəni bilsinlər ki, mədə necə işləyir, sənin ciyərin necə işləyir, sənin bədəninin qəbul etdiyi təbii qidalar nədir, təbi ki kənardan orqanizmə daxil olanlar yani kimyəvi maddələr, qazlar və bunlar nədir, sənin tələbatın nədir və sənin ə belə deyək, bədənin fəaliyyətinin tullantıları nədir? Sən ətraf mühitdə nə verirsən? Onun balansına başa düşməlidir ki, normal qidalanasan, normal deyək ki, şəxsi gigiyenaya riayət etsən və s. bu balansı təbiətlə, belə deyək ki, ətraf mühitlə balanslı yaşamağı, əlaqədə yaşamağı öyrətmək lazımdır. Bu qidalanma da o prosesin bir hissəsidir, bəlkə də ən mərkəzində olan prosesdir, yəni. Yəni ə əmasızın sözü qətv bir qısa haşiyəyə çıxım bir biz tədbirinə qədər bir neçə il öncə şəki yapmışdılar. Orda bir hadisə başımıza gəldi. Biz adətən Bakıda akroşka deyirik, ayran deyirik. Yəni xiyar, nəm, nanə, göyərti varsa hə, qatırıq onun başlayıırıq içməyə. Biz orada bir gün gündə bir hava idi. Biz tədbir yerfasında orada yəri insanlardan kimsə, yəni şəkil cəmaatından, yəni İştirakçılara ayran gətirdilər. Yəni heç bir qatqı yoxdur. Yəni qatqı deyəndə dediyim xiyar, nanə, göy, heç bir şey yoxdur. Sadəcə qatıq və su. İnanırsınızmı, indiyə kimi yaşım, yəni bu yaşıma qədər içdiyim yəni, yəni, ən dadlı, yəni ayran idi. Hansı ki, biz məsəl ev şəhərdə bir xiyar də əlavəyə, bir nanə ələsə şey daha gözəl olardı. Nəmli falan göyərti əlavə sı daha göz, amma adam heç bir şey qatmamışdı. Sadəcə içkin gətirdi, yəni qatıq və su. O qədər dadlı idi, o qədər əsətti idi. Və mən ondan sonra ordan o sual verdim. Güləcəyi -gülə də qaydədə öv şəkil həctəsində dedi ki, bizdə hamısı təbii idi. Ən, yəni biz burada olsun Bakıda biz aldığımız qatı, qatığı belə yəni bilmirik ki, onun tərkibi nə dərəcədə yəni safdımı, təbii idi mi, nətən yəni, qatıl qatıl. Orda hər şey təbii. O... o yenə deyirəm yəni, ki, o ə, qatqı maddələri ki var, konservantları var. Yəni sizəsəniz gələcək də onlar var da, ayrıca danışmaq olar. Mütləq mütləq. Bir də əlavələridir və qidaların belə deyək də rəf ömrünü artıran maddələrdir. Bunlar istər istəməz ə, həm ağız dadında öz sözünü deyir, həm sağlamlıqda sözünü deyir. Yəni uzun vadədə həmən o dəqiqə bəlkə də insanı öldürmür. Amma insanı yavaş-yavaş. Necə siqaret birdən öldürmür, yavaş-yavaş bir öldürür. Bəli, bəli. O şəkildədir, yəni və biz nə qədər təbiətdən uzaqlaşırıqsa, o qədər o sistemdən, o harmoniya dan çıxırıq, belə deyək. Öz əleyhimizə edirik nə ediriksə, yəni insan öz-öz nə edir. Demir. Amma əgər biz qida zənciri oluşturmaq istəyirsə, bunu yəni təbiətlə kəsişəcək formada yox, təbiətə paralel formada eləməliyik. Yəni ki, qida zəncirini dağıtmadan, maddələr mübadiləsini dağıtmadan yəni, biz görək bir ə, ekosistem oluşturaq. Əslində özümü güclə saxlayıram ki, yəni o həcidə şeydən çərçivə qoyduğumuz bir çərçivədən kənara çıxmasın. Çünki qida təhlükəsizliyi məsələsi çox vacib məsələdir və sağlamlıq məsələsidir. Sadəcə biz birinci mərhələ, birinci hissə olaraq energetik içkilər və qazlı içkiləri araşdırırıq. Oncu bağlıdır və yaydır və hamı bu dəqiqə içkidən istifadə eləyir, eləmək istəyir. Hansanlar? On gün növbətən yayınlara digərlərinə girmədən, digər mövzulara girmədən hələ ki bunu danışdıq və digər yayınlarımızda, digər hissələrdə biz başqa qidalara toxunacaq inşallah sizin birlikdə və ətraflı müzakirəsiləcəyik. Çox sağ olun, minnətdaram. Dəvətinizə qəbul edirəm, gələniz. Əslində vaxtınızda bir şeydə yayım da bir çıxdıq, maraqlıdır. Yəni uzandı sözümüz. Minnətdaram təşəkkür edirəm. İnşallah növbəti yayımımızda görüşərik. Allah hər amanət olsun. Sağ olun. Çox sağ olun. Eyvallah. Görülürəm. Hey, hey. Allah razı olsun. <laughs> İnşallah montaj işin çok olmaz kardeş. <gülüyor> <gülüyor>